verdiler birinci məktəbin direktoru bunu ki belə bir müəssisə açılır. Biz də razılıq verdik ürəklə. Ki açılsın, müsbət qarşılandı biz tərəfdən. Uşaq birinci gələndə nə rahat oldu, evi istədi. Sonra ged-gedə açılışdı. İndi heç evə getmək istəmir. Ged-gedə dünya görüşü artır. Uşağımın sağlamlığı üçün ana südünün daha dəyərli olduğunu başa düşürəm. Bilirəm ki, ana südü uşağa daha faydalıdır. Sağlamlığı üçün, gələcək üçün mən istəyirəm ki, ana südü yesin. Və bunu da mənə keçmişdən qalma, dədə-babalarımızdan qalma deyirdilər ki, ana südü versinlər. Uşağım anadan olandan doktorlar mənə məsləhət verib ki, ana südü vermək daha məsləhətli olar. Uşaq anadan olandan ana südü ilə qidalanır. Bizim sahə həkimimiz baxanda dedi ki, bu uşaqda problem var. Yəni, mən dedim, yəqin qorxulu bir problem deyil. Dedi ki, yox, bu ifliç oxşuyur, yəni sıra belə ifliçdir. Yəni, belə bir mərkəzlər var. Sizi oraya yönləndirəcəyik. Bəs orada gedib uşağı müayənə eləyə bilərsiniz. Biz gənclik göndərdilər nevropatolog Tənha xanımın yanına. Yəni, Fuad ilk gələndə 8,5-9 aylıq idi və biz dərhal valideyni ilk olaraq məlumatlandırdıq ki, burada deməli uşaqla çox intensiv çalışmaq lazımdır və ilk olaraq valideynin özü, o bizim mərkəzə gəlməklə yanaşı, orada tək prosedurları almırdı. Yəni, tək fiziki terapiyadır və yaxud logopedlə məşğələlərdir. Valideyn də öyrədilirdi və valideyn də evdə o uşaqla işləyirdi və bizim belə bir əməkdaşlığımız nəticəsində Fuadda çox yaxşı ilərləyişlər oldu. Mən çox ümidliyəm ki, yəni belə bir şərait bu dövrə, inkişafa görə çox ümidliyəm.